Əlşad bəy, sizi Azərbaycan Yazıçılar Birliyindən uzaqlaşdırıblar. Buna bir sıra səbəblər göstərilir. Bəs əslində nə baş verir? Belə deyək də, mən məsələ oradan qaynaqlandı ki, bizim xalq yazıcımı Çingiz Abdullayevin maşınının şəklini paylaşdım və bildirdim ki, bu şəkil Çingiz Abdullayevə məxsus olan maşının şəklidir və bunu AYB-nin büdcəsi ilə alıb. Sonra bildiyiniz kimi məsələlər qaynaqlandı və məni birlikdən kənarlaşdırdılar. Yəni, sırf səbəb bu olub, deyirsiniz. Mən düşünürəm ki, səbəb bu olub. Amma əslində mənim Çingiz Abdullayevdə nə işim var? Yəni, bizim şəxsi bir mənim onda nə işim var? O bizim yazıcımızdır. 200 neçə dənə romanın müəllifidir. Dünyada ən azından Azərbaycanı kifayət qədər tanıtmış bir adamdır. Mənim onda nə işim var? Mənim məsələm başqadır. Bu, belə deyək də, Azərbaycan Yazıçılar Birliyinə ayrılmış bu məbləğin hara xərclənməsi marağıdır məndə ki, hara xərclənməsi? Də qardaş, bu, biz yazıcıyıqsa, bu ölkənin yazıcısıyıqsa, gənc yaşda fərqi yoxdur da, yazıcının yaşı olmur ki. Yazıcıyıqsa və bizim üçün ayrılmış məbləğdirsə, bu hara gedib? Nə qədər məbləq ayrılır hər il? 800 min manat pul ayrılıbdır dövlət tərəfindən Yazıçılar Birliyinə. Ancaq bu pul hara xərclənib, bunu demirlər. Mən istəyirəm ki, yuxarı dairələrdən xüsusi bir komissiya gəlsin və araşdırma eləsinlər. Görək bu pul hara. Belə aydın olur ki, siz Çingiz Abdullayevin maşınını həmin məbləqlə alındığını iddia etmişsiniz və bu da onların xoşuna gəlməyib. Belə çıxır da. Bəli, belə olub. Məsələ belə olub da. İndi sizin fikriniz nədir? Nə etməyə fikriniz var ki, yenidən qaydasınız? Biz yenə də davam eləyirik. Biz yenə də bu kimi haqsızlıqları, ədalətsizlikləri işıqlandıracağıq, deyəcəyik. Biz heç kimdən çəkinmirik. Harda, belə deyək də, haqsızlıq görürəmsə, mən şəxsən buna biganə qala bilmirəm. Yəni, bu mənim ruhumda yoxdur, qanımda yoxdur. Mən adi bir insanam, adi bir yazaram, adi bir jurnalistəm. Amma belə şeylər məni incidir, narahat eləyir. Yəni, mən istəyirəm insanlar da bunu başa düşsün ki, mən narahat oluram. Mən olmayayım, başqası olsun. Məsələn, bu günləri uşağına aliment verə bilməyən yazıçılarımız, şairlərimiz var. Bu gün evinə 1 kilo kartof alıb apara bilməyən yazıçılarımız, şairlərimiz var ki, onlar qalıblar belə, qıraqda insanlar bu qədər, belə deyək də, haqsızlıqla iş görürlər. Bu qədər mənimsəmələr var. Bu, hansı haqq ədalətə sudur? Yəni, biz yazıcıyıq, bu başqa dairələr olsa, başqa, nə bilim, sahələr olsa, tutaq ki, iqtisadi bir məsələ olsa, tutaq ki, səhiyyədə olsa, nə bilim, başqa sahələrdə olsa, mən bu qədər yanmaram. Bu, ədəbiyyatdadır, bu sözdədir, hansı ki, ədəbiyyat haqqı, ədaləti deyən bir sahədir. Ədəbiyyatda bu kimi hadisələrin baş verməsi hansı təfəkkürlə biz qəbul eləyək?